Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hazırda hapishanada olan meyxanacı Rəşad Dağlı'nın oğlunun adından dələduzluq edilib. Olay yazır ki, bu barədə ifaçının övladı Yusif'in səhifəsində paylaşılıb. Bildirilib ki, həmin TikTok platformasında həm də Instagram'da az yaşlının adından saxta səhifələr açılıb və insanlar aldadılıb. Əziz izləyicilərim, Instagram səhifəmdən başqa hesabım yoxdur. Atamın bu vəziyyətindən istifadə edənlərə ar olsun. Harada görsəz, adımdan səhvə açılıb, şikayət edin. Çox xahiş edirik, şikayət edək ki, insanları aldatmasınlar.